Hazırda Qızıl At mərkəzindəyik. Milli Hidrometeorologiya Bürosunun məlumatına görə 2018-ci ilin ən xoş havası məhz bugün müşahidə olunur. Necə deyərlər, havada cənnət qoxusu var. Əbəs yerə deyilməyib ki, cənnətin rüzgarı atın iki qulağının arasından əsər. Sərxan Tağıyevin babası Əli Tağıyev Azərbaycanda atçılığın banilərindən sayılır. Tağıyevlər ölkədə 4-cü nəsil atçılıqla məşğul olan yeganə ailədir. Əli Tağıyev 1949-cu ildə Ağdam Atçılıq Zavodunu yaradıb. O, milli sərvətimiz olan zaman ləqəbli Qarabağ atını 1956-cı ildə Londona apararaq şəxsən Kraliça 2-ci Yelizavetaya hədiyə edib. Bununla da Qarabağ atının Azərbaycana məxsusluğu bir daha öz təsdiqini tapıb. İndi yanında durduğum at da Qarabağ atıdır. Yəni, Qarabağ atı dünyada yeganə at növüdür ki, bir rəngi var, qızılı kürən rəng. Adətən alnında, ayaqlarında ağ səkillər olur. Belində qara kəmər gedir. Yəni, heç bir digər cinsin sadəcə bir rəngi yoxdur. Qarabağ atları günəşi çox sevir. Üzərlərinə gün şüaları düşdüyü zaman parıldayır, sanki qızıl kimi yanırlar. Bakı Qızılı At Terapiya və Təhsil Mərkəzində həm həvəskar, həm də peşəkar atçılıq təlimləri keçirilir. Mərkəzə müxtəlif yaş qrupuna aid insanlar müraciət edir. Lakin mütəxəssislər əsl çapar kimi formalaşmaq üçün uşaqlıqdan atla çox vaxt keçirməyi məsləhət görürlər. Gələcəkdə bir idmançı olmaq üçün, mütəxəssis olmaq üçün atlardan çəkinməsinlər. Uşaqları 2-3 yaşından ponilərdə gəzdiririk, öyrədirik ki, atlara isilişsinlər. Ancaq bizdə dövlətin məktəbi var, açılıq məktəbi. Orada uşağın xüsusiyyətindən asılı olaraq 9-11 yaşından uşaqları təlimlərə başlayırlar və daha sonra onlar mütəxəssis kimi yetişir. Azərbaycan çempionatında və Azərbaycanı müxtəlif beynəlxalq yarışlarda təmsil edirlər. Yahudi atalar sözünə görə atın təmizliyi ona qulluğun ilkin şərtidir. Bu işlə mehdərlər məşğul olurlar. Təmizlik prosesində əsasən qaşovdan istifadə edilir. Qaşov atların tozunu, çirkini qaşıyıb təmizləyən dişli alətdir. Atları gündə ən az 2 dəfə bu alətlə təmiz edib, altının notlarını dəyişdirmək lazımdır. Ata qulluğun digər mərhələsi onun dırnaqlarının nallanmasıdır. Əgər nal vaxtında dəyişdirilməsə, atın dırnağı uzanır və qırılır. Atların yeminin miqdarı onun həzm sistemi günlük çalışması və yaşına görə müəyyən olunur. Onların əsas yemləri su, ot, arpa və buğdadır. Yem kiçik parçalara bölünərək gün ərzində 4 dəfə verilməlidir. Böyük yarışlara hazırlanan atlar isə xüsusi menyu ilə qidalanır. Onlar kök, alma, cəfəri və başqa qidalardan hazırlanan yeməklərlə yemlənirlər. Atlar yemləndikdən sonra mədəsinin rahat olması üçün ən az 2 saat dincəlməlidir. Ata rahat şəkildə minmək və üstündə oturmaq üçün yəhərdən istifadə olunur. Yəhər qayışlarla atın belinə bağlanan oturacaqdır. Mehdər atı çapılmağa hazır vəziyyətə gətirmək üçün öncə onu yəhərləyir. Atın baş hissəsinə taxılan yüyə isə at çapanın onu rahat idarə edə bilməsini təmin edir. Peşəkar atçılıqda atla sol əl və sol ayaqla rəftar edilir. Ata minmək üçün sol ayağınızı yəhərin aşağı hissəsindəki ayaqcığa qoyub sol əlinizlə yəhərin üst hissəsindən dəstək alaraq oturacaqda oturmalısınız. Rəngimiz ona görə mavidir ki, biz sizin ağ-qara dünyanızı rəngləndiririk. Bu, autizm sindromundan əziyyət çəkən bütün uşaqların gözlərindən oxunan ifadədir. Autistlər bizim, atlar isə autistlərin dünyasını rəngləndirir. Epoterapiya adlanan terapiya növü ilə xüsusi qayğıya ehtiyacı olan uşaqlar atlar vasitəsilə müalicə edilirlər. Heyvanları sevdirmək, heyvanlarla ünsiyyətə girmək, xüsusilə atın üzərində oturaraqdan onlarda əl və ayaq hərəkətlərinin işləməsi və uşaqların bunu terapiya kimi yox, bir oyun kimi qəbul eləməsi daha önəmli faktorlardan biri kimi hesab olunur. Alma verək, ata. Gə verək. Əşrəf müəllimdən istə alma. Bir, necə verəcəksin? Atmırıq ki, götürürük, veririk. At və itlər sahiblərinə ən sadiq heyvanlardır. Lakin atın arxa tərəfinə keçmək olmaz, çünki o təhlükə hiss etdiyidə təpiyə ata bilər. Halli, ay halli, məni bağışla dostum. Dünən məni təpiklə vuranda yadına heç dostluq düşmürdü. Ged yat, sabah usta Bozdağa gedəcək.
biz də onunla olmalıyıq. Yaxşı qapım, yaxşı. Barışdıq. Demək barışdıq. Dahi Azərbaycan şairi Bəxtiyar Vahabzadə zaman ləqəbli at haqqında yazdığı şeirdə qeyd edir ki, bu at ayağının altındakı torpağın böyüdüyü torpaq olmasını istəyir. Zamanın timsalında bütün milli atlarımızın Qarabağda çapılması diləyi ilə Butanı məmləkətinə yola salırıq.